Salam uşaqlar, Namazov kitabından 5-ci sinif səhifə 146-dakı tapşırıqlara baxaq. 20-ci tapşırıq. Deyir, belə spici üçün də 8 saatda 50,16 km yol getdi. Sonra o həmin sürətlə 2,5 saat yol getdi. Belə spici cəminə qədər yol getdi. Bu mənim belə spicim. Birinci yola çıxır, düzdür uşaqlar. Neçə saat yol gedib? 3,8 saat. Bu 3,8 saatda neçə kilometr yol gedib? 50,16 kilometr. Mən deməli, birinci velosipedçimin nəyini tapmalıyım uşaq sürətini? Uşaqlar, sürətini x qoydum. Sürəti tapmaq üçün mən velosipedçimin getdiyi yolu bölməliyəm zamanla. 3,8-ə. Biz bilirik ki, onluq kəsri böləndə uşaqlar, vercudan azad eləməliyim, düzdür. Vercudan sonra neçə ədədim var? 1, 2. Burada vercudan sonra neçə ədədim var uşaqlar? 1, onu 2 eləməliyim, düzdür. Bura bir nə artır? 0. Misalımız oldu. 5016/380. Birinci, 501-ci 380-i axtarsaq uşaqlar. Nə dəfə olar? Bir dəfə. 380. 1, 10-dan 8-ini 2, 4-dən də 3-ünü eləyir 1. 121-380-i bölünmür, düzdür uşaqlar. 6-ını yendirir aşağı. İndi 216-ci 380-i axtarsaq. Uşaqlar, 12-nin 3-ündə 3-ü axtarıq. Neçə dəfə düşə? 4 dəfə. Amma baxıram, 380-i 4-ə vursam, daha çox edər, düzdür. Ona görə yazacım, neçə dəfə? 3 dəfə. 3 dəfə 0-ın 0, 3 dəfə 8-in 24, 4 yazıram. 2-yə hatta 9, 10, 11. 6, 11-dən də 4-ünü çıxsam, neçə edir uşaqlar? 7. 70-380-ə bölünür, xeyr. Vercül qoyub, bura nə yazıram uşaqlar? 0. 7-nin içində neçə dənə 3 var uşaqlar? 2 dənə. Baxaq, 2 dəfə düşər, alınlar. 0, 6, 760. Deməli, mənim sürətim neçə oldu uşaqlar? 13,2. Yazıram sürətimi, 13,2 kilometr saat. Tapdım belə spetimi sürət. Sonra... Deyir, sonra o, həmin sürətlə daha 2,5 kilometr yol getdi. Velosipedçim bir daha yola çıxıbdır. Bu zaman həmin sürətlə deyir uşaqlar. Deməli, 30,2 kilometr saat sürətlə. Neçə saat yol gedib? 2,5 saat. Məndən nə istəyir? Yol yazaq. 2 kilometr. Biz bilirik ki, yolu tapanda uşaqlar, sürəti zamana vururam da, düzdür. 13,2-ni vuracaqam. 2,5-ə. 0, 15, 16, 5, 6. 2-ni 2-yə 4, 2-ni 3-ə 6, 2-ni 1-ə də 2. 0, 0, 6, 6, 12, 1 yadda 13, 2, 1 yadda 4. Vercülümüzə baxaq. Neçə ədədim var vercüldən sonra? 2 sayıram. 1, 2. Qoydum vercülü. Neçə elədi uşaqlar? 33 kilometr. Deməli, velosipedim nə qədər gedib? İkinci dəfə 33 kilometr. Mənə deyir, velosipedçi cəmi nə qədər yol getdi? Birinci nə qədər getmişdi? 50,16. Sonra 33. Toplayaq. Tam. Bunlara 0 qoyaq. Toplasaq. 16. 3. Neçə eləyəcək? 83,16 kilometr. Digər misala baxaq uşaqlar. 22-ci misala baxaq. 21-ə. Deyir ki, körpünün uzunluğu 25 metr və eni 8 metrdir. Deməli, mənim körpüm düz bucaqlı şəkildədir, düzdür. Uzunluğu 25 metrdir, eni 8 metrdir. Deyir, bu körpünü döşəmək üçün hər birinin uzunluğu, bu körpünü döşəmək üçün uşaqlar, mənə taxta lazımdır, beləcə balaca taxta lazımdır. Bunun uzunluğu 8 metrdir, eni 0,25 metrdir. Deyir, neçə taxta lazımdır? Mən düşünürəm, mən bu taxtanı bu düz bucaqlının içinə döşəyəcəm də, düzdür, körpünün. İçini tap bilməliyəm də, mən bunu uşaqlar içinə döşəyəcəm deyəm. Mən birinci bir böyük körpümün sahəsini tapacaqım, sonra taxtamın sahəsini tapacaqım. Tapdığım sahələri bir-birinə bölməliyəm, görün mənə nisdənə. Taxta lazımdır uşaqlar. Perimetrini tapmırıq. Niyə tapmırıq? Çünki mən taxtanı həmin körpünün qıraqlarına düzmürəm ki, perimetri tapam. İçinə düzəyəcəm ki, mən körpümü qurum, düzdür. Onun üçün sahəni tapmalıyam. Mən 25-i vurmalıyam 8-ə. Birinci, böyük körpümüzün sahəsini tapaq. Böyük körpü də düz bucaqlı şəkildədir. 0, 4 yadda 16, 200 metr. Deməli, birincimizin sahəsi neçədir uşaqlar? 200 metr. Digərinə baxaq.
0 tam %25'i 8'ə vursaq, 0, 16 üstünə 4, 20. 2 ədəd var vergüldən sonra sayıram. Neçə oldu bunun da sahəsi? 2-dir. 2 kvadrat metrdir. Sahələrini tapdım uşaqlar. İndi mənə deyir ki, bu taxtadan, bu çörpəyə neçədə necədir? Bunun sahəsi 200 kvadrat metr, bunun sahəsi 2 kvadrat metr. 200-ü bölürəm 2-yə. Neçə eləyə? 100. Deməli, mənə 100 dənə taxta lazımdır ki, mən bu çörpümü düzəldim. Sonra gəlin 22-ci suala baxaq. Deyir ki, düzbucaqlının sahəsi 36 %54. Nə zaman düzbucaqlı kvadrat dedi uşaqlar? Mütləq şəkil çəkmişdir. Sahəsi 36-da %54 yazdım. Desimetr kvadratı yazma. Eni isə 4,2-dir. Eninə də yazdım 4,2. Bu düzbucaqlının perimetrinizdir. Uşaqlar, mən düzbucaqlının perimetrini tapmaq üçün birinci uzunluğumu bilməliyim də, düzdür. Uzunluğunu da tapmaq üçün mən sahəni nəyə bölməliyim? Enə, gəlin böləy. 36-dan %54-dür. Böləcəyik neçəyə? 4 tam 10-da. Vergüldən azad eləyir uşaqlar. Burada vergülü bura çəksəm neçə addım getdim? 2. Burada da vergülü çəkib neçə addım getməliyim? 1, 2. 0 qoydum. Misalımız neçə oldu? 3654 bölü neçəyə uşaqlar? 420 bölək. 365-cisində 420 olmadığı üçün 3654-ün üstünə 420 axtaraq 36 içində 4 9 dənədir. Amma 9 yazsam çox eləyir. Neçə yazaram? 8. 0 16 32 33 çıxsaq 4 15-dən 6-sını çıxsam uşaqlar 9 5-dən 3-ünü çıxsam 294. 294 bölünür 420-yə. Xeyr. 0. Burada bir nə atacağım uşaqlar? Vergül. 29-un içində neçə dənə 4 yerləşir? 7 dəfə. Baxıram 7 dəfə. Bəli yaza bilərəm. 0, 4, 2940. Deməli, mənim uzunluğum neçədir uşaqlar? 800 tam, onda 7. Tapdım uzunluğumu. İndi düzbucaqlının mən perimetrini necə tapıram uşaqlar? Eni ilə uzunluğunu toplayıb neçəyə vuracağım? 2-yə. Biz bunların hamısını uşaqlar 4-cü sinifdən əzbər bilməliyik bu düsturları. Onu da demək, 4 tam onda 2-nin üstünə gələcəm. 8 tam onda 7, 9, 12 tam onda 9 eləyir. Bunu da vuracağım neçəyə uşaqlar? 2-yə. 8, 1 yadda, 4, 1 yadda, 5, 2. Cavab neçə eləyir? 25 tam onda 8. Bir dəqiqə baxım, desimetr idi uşaqlar düzdür. 25 tam onda 8, desimetr. Mənim perimetrimdir. Yaxşı. İndi 23-ə baxaq. Nə istəyir bizdən? Düzbucaqlının sahəsi. Yenə tez düzbucaqlı çəkirəm. Düzbucaqlının sahəsi 36-da %54-dür. Eni. Bağışlar. Düzbucaqlının sahəsi 37 tam onda 8-dir. Digər misala baxdım. Santimetr kvadratdır. Uzunluğu 8 tam onda 4. Uzunluğu 8,4 cm-dir. Perimetri bu düzbucaqlının perimetrinə bərabər olan kvadratın sahəsini tap. Mənə buradan kvadrat istəyir. Və kvadratımın nəyini istəyir sahəsini. İndi biz bu tipli misallar uşaqlar yavaş-yavaş oxuya-oxuya işləməliyik. Birinci, mən düzbucaqlının sahəsini bilirəm, uzunluğunu bilirəm. Nəyini tapmalıyım? Enini. Eni tapmaq üçün sahəni uzunluğa bölməliyik. 37,8-i tez bölürük 8,4. Vergüldən azad edib. Neçə addım getdim? 1. Bunu da neçə addım getməliyəm? 1. Alındı. 378 bölü neçə? 80 bölək. Uşaqlar, 37-nin içində neçə dənə 8 olur? 4 dənə. Düzdür. Çünki 5 dəfə 8-in 40 verə. 4 dəfə 4. 16. 32 1 deyət də 30. 8-dən 6-sın 2. 7-dən 3-ün neçə eləyir? 42. 42 84-də bölünər uşaqlar? Xeyr. 0 yazıb, bura bir vergül atıram. İndi 42-nin içində neçə dənə 4 olar? 5 dənə yazıram. 5, bu da eləyəcək. 420. Deməli, mənim enim neçə oldu uşaqlar? 4 tam, 10 da 5. İndi məsələni tapdım enin, ardına qoydum. Perimetri, bu düzbucaqlının perimetrinə bərabər olan kvadrat. Deməli, mən bu düzbucaqlının perimetrini tapmalıyam. Perimetrini tapmaq üçün eninin üstünə neçə gələcəm? Uzunluq vuracağım. 2. 4 tam onda 5-in üstünə gəlsəm, 8 tam onda 4, 9, 12 tam onda 9. Neçəyə vurmalıyam uşaqlar? 2. 8, 4 bir yadda, 5, 1 də
2 dəfə də 1-in 2. Neçə elədir? 25.8. Mənə deyir ki, bu düz bucaqlının perimetri kvadratımın perimetrinə də bərabərdir. Deməli, mənim kvadratımın perimetri neçə oldu uşaqlar? 25.8 metr. Mən tapdım kvadratımın perimetrini. Məndən indi kvadratımın sahəsini istəyir uşaqlar. Mən kvadratımın tərəflərini bilməliyim də düzdür. Onun üçün 25.8-i böləcəm neçəyə uşaqlar? 4-ə. 25.8-i 4-ə bölsəm, 5 cürdən azad edirəm. Bura 1-0 yazıram. 6 dəfə 240. 18 40-a bölünməz. Vergül yazıb bura 1-0 atıram. 4 dəfə 100 60. Çıxsam eləyir 20. 20 bölünmür. 1-0 atıram. Neçə eləyir? 6.45. Deməli sahəsinin tərəfi neçə oldu uşaqlar? 6.45. Hər tərəfi 6.45, 6.45. İndi mən sahəsini istəyir uşaqlar. Nə etməliyəm? 6.45 də vurmalıyam neçəyə? 6.45-ə vursaq. 5, 20, 22, 30, 2, 32. 4 dəfə 5-in 0, 16, 18, 1 yadda 24, 25, 6 dəfə 5-in 30, 0 yazıram 3 yadda. 6 dəfə 4-ün 24, 3 yadda, 27, 2 yadda, 36, 38. Toplasam uşaqlar 5, 2, 10, 15, 16, 10, 11, burada da 4. Neçə dənə ədədim var? 1, 2, 3, 4. Yazıram. 1, 2, 3, 4. Cavabım 1.10.000-də 6.025 edir. Digər misala baxaq uşaqlar. 24-cü misala baxaq. Deyir ki, Kater çayın axını ilə 3 saat 69 km yol getdi. Bu mənim katerim. Mənim digər videolarıma baxsanız, biləsiniz ki, uşaqlar, kateri mən şəkildə izah edirəm. Axın ilə 3 saada nə qədər yol gedir uşaqlar? 69 km. Çayın axma sürəti 2-10 baxım. Çayın axma sürəti çayın axınına qarşı, çayın axınına qarşı 2.5 saada 43.5 km yol gedir. Katerin öz sürətini tap. Mən birinci nəyi tapmalıyım uşaqlar? Axın ilə sürəti. 69-u neçəyə bölməliyik? 3-ə. Eləyər 23. Deməli, mənim sürətim neçədir axın ilə? 23 km saat. Gəlin indi axına qarşını tapaq. Bunun üçün 43.5-i neçəyə bölməliyim uşaqlar? 2.5. Azad edirəm vergüldə. 435-i neçəyə böləcəm? 25-ə. 43-ün içində 25 neçədə nə olur uşaqlar? Bir dəfə. Çünki 2 dəfə 50 verər. Çıx 25. Eləyər. 8, 18. 18, 25-ə bölünməz. 5-i gətirirəm. Düzdür. Bu dəfə də 18-in içində 2, 9 dəfə yazsam çox eləyər uşaqlar. 8 dəfə də 7 dəfə düşər. 5, 14, 15, 16, 17 eləyər. Düzdür. 10. 10, 25-ə bölünər. Xeyr. 1-0 atırıb, bura bir vergül atıram. 125-ə bölsəm neçə eləyər? 4 dəfə. Deməli, mənim axına qarşı sürətimdə neçədir? 17.4. Məndən katerimin öz sürətini istəyir. Bunun üçün uşaqlar, biz axın ilə sürətlə axına qarşı sürəti toplayıb 2-yə bölməliyik. Bu bir qaydadır. Toplasaq 4, 0, 3, 1 də yadda 4. 40.4 eləyir, düzdür. Bunu da bölsək 2-yə eləyəcək 20.2. Deməli, mənim katerimin öz sürəti olacaq uşaqlar. 20.2. Əgər məndən çayımın sürəti istəsəydi uşaqlar, axın ilədən axına qarşını çıxıb böləcəyim 2-yə. Bir daha deyirəm, katerin öz sürətini istəyirsə, axın ilə ilə axına qarşını toplayıb 2-yə bölürəm. Məndən çayımın sürətini istəyirsə, axın ilədən axına qarşını çıxıb 2-yə bölürəm uşaqlarım.